Damla Nəşriyyatı, 4-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 80, sual 1. Bu sualımız qruplaşdırma bölməsinə aiddir. Biz görürük ki, bizə müəyyən ədədlər verilmişdir və bu ədədlərin ortasında şəkillər təsvir olunmuşdur. Biz bu ədədlərin hansı qruplaşdırmaya əsasən düzüldüyünə diqqət etməliyik. Görürük ki, 2 ədəd verilmişdir və bərabərliyin sağ tərəfində başqa bir ədəd göstərilmişdir. Əgər biz verilən şəklə çıxma əməli kimi yanaşsaq, yəni 13 çıx 5 bərabərdir 8 əməlini yerinə yetirsək, daha sonra aldığımız bu ədədi 2 qatına vursaq, 8 vur 2 şəklində baxsaq, bərabərliyin sağındakı ədədi, yəni 16-nı almış olarıq. Eyni qayda ilə birinci sətrimizə baxdıq, indi ikinci sətrimizə baxaq. 28 çıx 7, çünki şəklimiz çıxma əməlini ifadə edirdi. 28 çıx 7 bərabərdir 21, aldığımız ədədin, yəni 21-in 2 qatı bərabərdir 42. Bərabərliyin sağındakı ədədi aldıq. Üçüncü sətrə baxırıq, 36 azalan, 9 çıxılandır, 36 çıx 9 bərabərdir 27, 27-nin 2 qatı bərabərdir 54-ə. Eyni qaydanı 4-cü sətrimizdəki ədədlərə də tətbiq edərək sualın nəyə bərabər olduğunu tapaq. 20 çıx 10, əməlimizi yerinə yetirək, bərabərdir 10. 10-un 2 qatı 10 vur 2 bərabərdir 20. Yəni sual bərabərdir 20-yə. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.